Rusiya Suriyada fəallığını artıraraq özünü Təl-Əviv və Dəməşq arasında gizli vasitəçi və mümkün təhlükəsizlik zəmanətçisi kimi təqdim edir. İsrail mənbələrinə görə Moskvanın bu rolu ABŞ-ın səssiz razılığı ilə formalaşır və məqsəd Yaxın Şərqdə hərbi qarşıdurmadan siyasi balanslaşmaya keçiddir. Danışıqlar üçün platforma kimi isə Bakı seçilib və bu təsadüfi deyil. Çünki şəhər İsrail, regional tərəfdaşlar və Moskva ilə işlək diplomatik kanallara malik neytral mərkəz rolunu oynayır. Rusiya Latakiya bölgəsində mövcudluğunu gücləndirməklə Suriyadan çəkilmək niyyətində olmadığını, əksinə sabitliyə investisiya etdiyini göstərir. Bu proses fonunda Vladimir Putinin Benyamin Netanyahu ilə intensiv təmasları diqqət çəkir. İsrail üçün Rusiya, Suriyada artan Türkiyə təsirinə alternativ olaraq proqnozlaşdırılan tərəfdaşdır. ABŞ isə eskalasiya risklərinin azalmasını əsas prioritet sayaraq Moskvanın konstruktiv roluna etiraz etmir. Nəticə etibarilə Rusiya vasitəçi, Suriya beynəlxalq legitimlik axtaran tərəf, İsrail sabitlik istəyən aktor. ABŞ isə risklərin azaldılmasında maraqlı xarici arbitrdir. Hakim, mübahisələri məhkəmədən kənar həll edən qərəzsiz üçüncü tərəf. Əsas sual, bu gizli təmasların davamlı təhlükəsizlik mexanizminə çevrilib-çevrilməyəcəyidir.